Qanun Nəşriyyat Evinin rəhbəri Şahbaz Xudoğlu hər il Pentensial Xidmətə Kitab Fondunun yenilənməsi ilə bağlı təklif yazdığını və hər dəfə eyni cavab aldığını deyir. Ona bildirilir ki, müraciətində baxılıb və gələcəkdə ehtiyac olarsa, nəşriyyatla əməkdaşlıq ediləcək. Pentensial Xidmətin mətbuat katibi Mehman Sadıqovun Mikroskop Mediaya verdiyi məlumata görə, həbsxanalardakı kitablar mütəmadi olaraq yenilənir və heç bir nəşriyyatla əməkdaşlıq edilmir. Müxtəlif çeşidli kitablar həm rus dilində, həm Azərbaycan dilində, həm ingilis dilində pentensial müəssisələrə gətirilir və orada paylanılır. Əvvəlcə, əlbəttə ki, bu kitablar ekspertizadan burada keçirilir və əgər bu hər hansı bir qanuna zidd orada mövzular yoxdursa, onda həmin kitabları cəhətçilər məsələlərlə bölüşdürürlər. AXCP Gənclər Komitəsi İdarə Heyətinin üzvü keçmiş siyasi məhbus Fuad Əhmədli isə deyir ki, bir çox hallarda lazım olan xüsusi kitabların tapılması praktik olaraq mümkün deyil. Məsələn, mən siyasi məhbusam, ictimai siyasi fəaliyyətlə məşğul idim. Mənə maraqlı ola biləcək xüsusi bir dünya ədəbiyyatı var idi. Şəxsən mən əldə edə bilmirdim. Kitabxanada tapa bilmədiyim kitabları çöldən gətizdirəndə bu kitablar Azərbaycan dilində olmalı idi. Üzərində hər hansısa dostum Fuad bəyi salamlayırıq tipli hər hansısa belə deyək pozitiv bir mesaj verə bilməzdi. Orada heç bir çağırışdan söhbət getmir. Elon Musk'ın kitabı göndərilmişdi mənə və kitabın üzərində yazılmışdı ki, demokratik Azərbaycan uğrunda tutduğunuz yolda sizə uğurlar arzulayırıq. Bu kitab içəri buraxılmadı ki, burada qanunsuz çağırış var. Söhbət hansı qanunsuz çağırışdan gedir? Yəni, demokratik Azərbaycanı arzu eləmək yəqin ki, qanunsuz çağırış hesab eləyir. Belə yəni, kənardan kitab əldə eləmək praktiki cəhətdən süni əngəllər nəticəsində çox çətin idi. Qanuna əsasən məhbuslara zorakılığı təbliğ edən, millətlərarası ədavəti qızışdıran, eyni zamanda pornoqrafik məzmunlu nəşrlərin istifadəsi qadağandır. Vəkil Fariz Namazlı deyir ki, bəzi kitabların çatdırılmamasının isə qanuna əsası yoxdur. Siyasi kitablar, onlar buraxılmır və onun da səbəbi göstərilmir. Çünki rəsmi qaydada heç bir imtina cavabı verilmədiyinə görə onu məhkəmə qaydasında mübahisə etmək bir qədər çətin olur. Pentensial Xidmətin mətbuat katibi Mehman Sadıqov kitabların yenilənməsi ilə bağlı məhbuslar arasında qeyri-rəsmi sorğu keçirildiyini deyir. O bildirir ki, rəy öyrənilərək həmin səbqidə kitabların təmin edilməsinə çalışırlar. Bakı İstintaq Təcridxanasında olduğum müddətdə ümumiyyətlə orada belə deyək kamera şəraiti olduğuna görə xüsusi bir şəxs ayrılmışdı ki, kitabları insanlara təqdim etmək üçün siyahı təqdim olunurdu. Həminki siyahıdan seçdiyimiz kitablar var idi. Əksəriyyət hallarda həminki kitablara biz rast gəlmirdik. Sadəcə adı siyahıda var və kitabın özünü götürmək mümkün deyil. Cəza çəkmə müəssisələrində problem təkcə kitabların yox, həm də qəzetlərin əldə edilməsi ilə bağlıdır. Məsələn, müəssisəyə Yeni Azərbaycan, Kaspi və Səs kimi qəzetlər buraxılır, lakin müstəqil qəzetləri isə məhbuslar əldə edə bilmir. Cinayət məcəlləsinə əlavə və dəyişikliklərlə bağlı məqalələrin dərc olunduğu qəzetlər olurdu. Konkret olaraq maddələr üzrə dekriminallaşma və yüngülləşmə hallarının dərc olunduğu. Onlar da cəza çəkmə müəssisəsinə daxil olarkən o hissələr kəsilirdi. Burada bizə ehtimal edirdi ki, birbaşa olaraq məhkumun özünün barəsində çıxarılmış, verilmiş sərəncamın, çıxarılmış qərarın belə deyək, bilməməsinə xidmət eləyən bir maddə idi. Çünki sabah birisi gün həminki məhkuma, həminki qanunu tətbiq edən zaman məhkum öz hüquqlarını tələb eləyə bilər və bu da müəyyən korrupsiya faktlarının qarşısını ala bilər. Ona görə bunda xüsusi olaraq maraqlı idilər. Pentensial Xidmətin mətbuat katibi Mehman Sadıqov bildirir ki, məhbusun oxumaq istədiyi kitabı təmin etmək cəza çəkmə müəssisəsinin rəisinin səlahiyyətinə aid deyil. O, şəxsi təşəbbüs kimi kitab gətirsə belə, mütləq yoxlamadan keçiriləcək. Vəkil Fariz Namazlı isə əksini deyir. O bildirir ki, cəza çəkmə müəssisəsinin rəhbərlərinin üzərinə vəzifə qoyulur ki, onlar məhkumları kitabla təmin etsinlər. Müəssisədə kitab fondu yaradılır və bu zaman hər məhbus üçün 5 kitab nəzərdə tutulur.